qumbatı təmizləyirik, qeyri hamar yerləri düzəldirik, kayka vasitəsilə köçürdürük məhsula, fırça ilə rəngləməyə başlayacaq. Proses zamanı bizi narahat edən əyriliklər, düzgün olmayan xətləri dizayner gözü ilə, usta gözü ilə kistlə düzəldirik. Növbəti mərhələ şiraltı rənglərlə işləməkdir. Sopada yanan zamanı karandaşdan olan bütün izlərin hamısı yanacaq. Keramika sənəti o qədər maraqlıdır ki, sürprizlidir. Çünki sobaya yedib çıxandan sonra nəticə olaraq nə olacağını dəqiq bilə bilmirik. Həmin qab sınıb çıxa da bilər. Məsəl üçün, bu rəng görürsünüz ki, bənövşəyi rəngdədir. Amma pişib çıxandan sonra tünd mavi olacaq. Rəng işlərinin işləmini bitirmişik. İndi işimiz peçə gedəcək. Həm də nəlbəkisini işləmişik, kənarlar haşiyələrinə görsənəcək. Şirəyə salırıq. Şirələdikdən sonra təmiz sulu qupqa ilə, süngərlə mütləq məhsulun arxasındakı oturacağı silirik. Bunu silməsək, şirə pişmə vaxtında sobada əriyib, sobanın plitəsinə yapışacaq və bu bizə heç bir xoş görüntü verməyəcək. Məhsulu yerləşdiririk sobaya. Bu arada şirəli məhsulu bir-birinə toxundurmaq olmaz peçəsinin altında. Çünki bu şirə əriyəcək, əriyəndə məhsul bir-birinə toxunmuş olsa bir-birinə yapışa bilər. 1050 dərəcədə şirəmiz pişəcək. Bu pişmə vaxtı isə 2 gün çəkir. Məhsulumuz artıq pişdi. Gördüyünüz kimi, rəng pişməmişdən öncə bənövşəyi rəngdə idi. Pişəndən sonra kobalt mavisi oldu. Keramikanın sirlərindən biridir. Siz bu məhsulu həm evinizdə istifadə edə bilərsiniz, həm gələn sizə yaxın olan insanlara hədiyyə verə bilərsiniz.